Rusya'nın Antalya şəhərində toplaşan NATO üzv ölkələrin xarici işlər nazirlərinin toplantısı yekunlaşdı. Azərbaycanın xarici siyasət idarəsinin rəhbərinin təmsil olunduğu iclasda qlobal məsələlər müzakirə obyekti olub. Türkiyədən Pərviz Sultansoğlu reportajı. NATO Xarici İşlər Nazirlərinin bugün müzakirə etdiyi ən önəmli məsələ Rusiya ilə Ukrayna arasında davam edən münaqişə və Suriyada IŞİD qruplaşmasına qarşı mübarizə idi. IŞİD-in yaratdığı təhlükədən danışan Türkiyə Başnaziri Əhməd Davutoğlu deyib ki, terrorun dini yoxdur. Davutoğlu qeyd edib ki, İslam dininə bu cür qara ləkə yaxanlara qarşı əməkdaşlıq çərçivəsində mübarizə aparmaq lazımdır. Bölgəmizdə baş verən hadisələr Türkiyədə təsirsiz ötüşmür. Dini məzhəb döyüşləri, qarşı durmalar NATO üzvlərinə üzv ölkələrin iqtisadiyyatına və stabilliyinə təsir edir. Daha mütərəqqi düşüncə tərzi ilə bu problemləri həll edə bilərik. Davutoğlu eyni zamanda Rusiyanın Kırım'ı birləşdirməsi məsələsinə də münasibət bildirib. Onun sözlərinə görə Rusiyanın bu adımı Avropa təhlükəsizliyinin nə qədər kövrək olduğunu göstərib. Ümumiyyətlə, NATO Xarici İşlər Nazirlərinin ortaq mövqeyi bundan ibarət olub ki, Rusiya separatçılara dəstək dayandırmalı, ordu və ağır silahlarını Ukraynanın şərqindən çıxartmalıdır. Bizim mövqeyimiz dəyişməzdir. Rusiyanın Kırım və Ukraynanın şərqindəki hərəkətlərinə görə Moskva ilə praktiki əməkdaşlıq dayandırılıb. Ukraynaya dəstəyimizi isə gücləndirəcəyik. Bizim sıx əməkdaşlığımız Ukraynanın özünü müdafiə qabiliyyətini artıracaq. İki gün davam edən iclasda NATO-ya üzv dövlətlərlə yanaşı region ölkələri, o cümlədən Azərbaycan da iştirak edib. Azərbaycan NATO-nun toplantısında Xarici İşlər Naziri İlmar Məmmədsiyarov təmsil edir.